Evde kalmak ağrı ne diyebilirim ki, ürəyi xəstə adamı. İmanımdan Xəzər dənizi göstənir, alov qüllələri göstənir, nargin adansı göstənir, elə bir bağdayım da. Yemək pişirirəm, evləri yığışdırıram, meditasiya edirəm, kitab oxuyuram, çox şey tapıram eləmək. Karantin zamanı evdə oturacağım əslində. Ama iki gün bu telaştayım, kaçıram oraya bu yana, bütün işlerimi tələsməliyəm, eləməliyəm. Heç evde oturmaq, bayra çıxmamaq, belə. Kifayət qədər işimiz var, yəni distant təhsilin məşğul olur, magistrlardan imtihan götürmək lazımdır, magistrların dissertasiya müdafiəsidir. Yəni online kifayət qədər işimiz var. Evde qalıb idman eləmək, boş dayanmamaq, başqa heç nə, evdən çölə çıxmamaq.